Coğrafi xəritələrə baxsaq, əslində Koban adlı bir bölgə yoxdur. Kobani qısa müddət öncə PKK-nın Suriyadakı qanadı Demokratik Birlik Partiyası və ya PYD tərəfindən işğal edilən ərəb şəhəridir. Osmanlı imperiyası dövründən indiyə kimi şəhərin rəsmi adı isə Əyn Əl-Ərəb olaraq qeyd edilib. Suriyada vətəndaş müharibəsi başlamazdan öncə əhalisi 50 min nəfər olan Əyn Əl-Ərəbə daha sonra Suriyanın cənub bölgələrindən minlərlə qaçqın axın edib. Nəticədə şəhərin əhalisi 200 minə çatıb. Bir neçə həftə öncə başlayan İŞİD hücumlarından sonra isə Şəhərin demək olar ki, bütün əhalisi Türkiyəyə yerləşdirilib. Hazırda Kobanidə şiddətli döyüşlər davam edir. Bir neçə ildir bölgədə gedən proseslər vəziyyəti o həddə çatdırıb ki, Bu şəhərə kim sahib olsa, bölgənin nəzarəti də onun əlinə keçəcək. Elə buna görə də nə işit geri çəkilmək niyyətindədir, nə də kürdlər Kobani tərk etmək fikrindədir. Əsəd ordusu Eynəl Ərəbi tərk etdikdən sonra burda nəzarət PYD silahlarının əlinə keçib. Kobani kürdlərin müstəqil idarə etməyə başladığı ilk şəhər olduğundan kürdlər üçün xüsusi önəm kəsb edir. Bundan başqa coğrafi mövqeyi baxımından da Kobani kürdlər üçün strateji əhəmiyyət daşıyır. Suriyada kürdlərin hakimiyyətə hələ keçirdiyi 3 bölgə var. Afrin, Kobani və Cazira. Bu xəritədə sarı rənglə göstərilən ərazilər kürdlər tərəfindən idarə edilən bölgələrdir. Kobani digər iki bölgənin arasında yerləşdiyi və idarəetmənin əsasən buradan həyata keçirildiyi üçün kürd bölgəsinin beyni hesab olunur. İşiid bu şəhərəələ keçirsək kürd bölgələri arasında coğrafi əlaqə kəsiləcək. Ən vacibi isə Afrin və Cəzirədən fərqli olaraq Kobanidə kür terrrorçularının lideri Abdullah Özalanın idarəetmə, siyasi və digər xalqlarla birlikdə yaşamaqla bağlı fikirləri praktiki olaraq həyata keçirilib. Elə işidin də bu qədər etiyəyə rəğmən geri çəkilməməsinin səbəblərindən biri kimi son fakt göstərilir. Kobani İŞİD-in nəzarət etdiyi Tel Abyad, Jarablus və Raqqa bölgələrinin də arasında yerləşir. İslam dövləti buranı ələ keçirsə, digər bölgələrlə coğrafi əlaqə yaratmış olacaq və manevr imkanları genişlənəcək. Həmçinin Kobani-ni ələ keçirməklə İŞİD Türkiyə ilə sərhəddəki Mürşid Pınar sərhəd keçid mantiqəsinə də nəzarət edəcək. Bununla da İslam dövləti Kürdlərə gələn əsas yardım xəttini kəsmiş olacaq. İŞİD-in Kobani-ni ələ keçirməsi digər Kürt bölgələrinin də sonu olacaq. Çünki İŞİD-in əsas hədəflərindən biri Məs Kobani-dən so ora təklənmiş digər kürd bölgələrini ələ keçirməkdir. Elə buna görə də ki, Suriyadakı kürd silahları əlayağa düşüblər. Kürdlər beynəlxalq ictimaiyyətdən yardım tələb edirlər. Çünki yardım gəlməsə onların Rojova adlandırdığı Suriyanın şimalı işin əlinə keçəcək. İllərdir Türk ordusuna qarşı vuruşan PKK terrorçularının indi əsas ümid yerlərindən biri Türk silahlı qüvvələridir. Amma Türklər hələ ki gözləmə mövqeyindədillər. Çünki Türkiyə üçün həm ƏŞİD, həm də PYD-də silahlıları terrorçudur. İraqdakı Kürdüstən müxtəriyətinin lideri Məhsud Bərzanenin bütün Kürd silahlarını Kobaniyə yardım etməyə çağırmasından sonra Türkiyədən yüzlərlə terrorist Suriyaya gedib. İndi Türkiyə iki terrorist qrupun bir-birini təmizləməsini seyr edir. İşi təhlükəsi Koban kimi Suriya sərhədləri daxilindəki türk ərazisi sayılan Süleyman Şah türbəsini də dünya gündəminə gətirdi. Maraqlıdır, Süleyman Şah kimdir və Türkiyə üçün niyə bu qədər önəm kəsb edir? Süleyman Şah qaya Ertuğrul Qazinin atası Osmanlı İmperiyasının qurucusu Osman Qazinin babasıdır. Oğuzların Qayıb oynundan olan Süleyman Şah Çingiz xanın Orta Asiya hücumları başlayandan sonra 13-cü əsirdə Türküstandan Qərbə doğru köç etməyə qərar verib. Türküstandan 50 min nəfərlə Şimali Qafqazdan keçərək Şərq Anadoluya gəlib. Süleyman Şah Qayıb oynundan bir neçə bəy ilə Cəbərə gedərkən Fərat çayında boğulub. Ölümündən sonra Caber qalasının yanındakı bir qübbədə basdırılıb. 1-ci Dünya Müharibəsindən sonra Suriya Osmanlı dövlətindən ayrılır və məzarın yerləşdiyi ərazi Fransanın Suriya mandatı sərhədləri daxilində qalır. Ancaq Türkiyə və Fransanın imzaladığı Ankara və Lozanla müqaviləsinə əsasən, qala və türbə Suriyanın içərisində yerləşməsinə baxmayaraq Türkiyənin ərazisi hesab olunur. 1973-cü ildə Suriya hökuməti Tapka suanbarının tikintisinin başa çatacağını və türbənin suanbarının altında qalacağını bildirib. Bundan sonra Türbə və polis bölməsi Hələb şəhərinin Karakozak kəndindəki 10000 kvadratmetrlik yeni yerinə köçürülüb. 1938-ci ildən indiyə kimi Türbəni Türk əskirləri mühafizə edir. İŞİ terrorçuları Kobani-ni işğal edəcəyi təqdirdə, türbənin yerləşdiyi ərazi İŞİ-nin nəzarətindəki bölgələrin tərkibində qalacaq. Türkiyə Süleyman Şah türbəsinə hər hansı hücum olarsa, bunu milli təhlükəsizliyinə təhdid kimi qəbul edəcəyini açıqlayıb. Türkiyədən cəmi 35 kilometr məsafədə yerləşən türbəyə hücum olarsa, əraziyə dərhal havadan Türk xüsusi təyinatlıqları göndəriləcək. Səbuhi Turan həftə sonu üçün